Selam aziz tamaşaçılar. Beləliklə verilişimizin bugünkü mövzusu rapdir. Proqramımızın qonağı isə Azərbaycanın tanınmış rapperi Hüseyin Dəryadır. Hüseyin Dərya, hoş gəlmişsiniz. Çox sağ olun. Artıq məlumdur ki, rap bugün aktual mövzudur və bugün rap sizə nə verib? Bugün mənə rap nə verə bilər? Yəni ki, hər gün, hər gecə. Özüm də bilmirəm necə. Kefdəyəm ay baba. Günüm gedir bala bala. Her gün her gece. Özüm de bilmirəm necə. Kefdəyəm ay baba. Günüm gedir bala bala. Her gün her gece. Özüm de bilmirəm necə. Kefdəyəm ay baba. Günüm gedir bala bala. Yaşadıkça yaşadıkça günümüz olur zor zor. Mən isə yine öz keyfimdəyəm hər gün. Kimse keyf eləyə bilmirsə olub durur xor. Çoxları deyir ki güye güye milyonerdir dəli. Hər qolunda bir canan qaçır ora bora. Nolsun ki, nolsun ki həm cavanım həm də gəncəm. Həm qazanıram hörmət həm də pul para. Keyfdəyəm çünki mənim rapper qardaşlarım. Çoxdur sevənlər məni, mənim bəzi sirdaşlarım. Kimisi gəzdirir mənim şəklimi cibində. Kimisi yaşadır adımı daim qəlbində. Yaxşı, sizcə bunun səbəbi nədir? Çünki dərya. Yaşadıkça nə qədər biz, bildikcə nə qədər biz, gördükcə nə qədər biz, öyrənirik o qədər biz. Baş-baba gəzdirmək üçün yaramayıb inan, yaranı fikirləşib yaşayasan hər zaman. Deyirlər suyu gəz. Nə suyu gəz, nə ölüm, hamısı boş şeylərdir, sən də boş ver gülüm. Hüseyin Dərya. Bəli. Can gidənizin əli. Nə olub? Yaralanıb. Hamısı göptü, göp. Amma sözün düzünə qalsa, bilirsiniz mən adətən hər gün, hər gecə. Ay, özüm də bilmirəm necə. Ay, kefdəyəm ay bala. Günüm gedir bala bala. Hər gün, hər gecə. Özüm də bilmirəm necə. Kefdəyəm ay bala. Günüm gedir bala bala. Açıram qəzeti görürəm yazıblar bunu. Həmişəki kimi yekdi yek. Bağlayıb qəzeti açıram yenə radioma. Yenə də deyirlər ki Hüseyin bomba oğlandı. Açıram televizyonu yenə də oxuyurlar bunu. Hər yadan olmaz olmaz olmaz. Bağlayıb televizyonu düşürəm məhləyə. Yenə də qışqırırlar. Çıxıram hərdən şəhərə, bağıram bir iki nəfərə. Ərində kağız qələm, üstümə qaçanlar. Dərya, sizdən avtograf almaq olar Dərya. Məsəl də var palaza bürün, elin sürün. İnsanlar içində çalış, insan kimi görün. Məsələ mənim budur, bugün sözümün cana. Dərya sevir xalqını, xalq da sevir dəryana. Fərz edək rep bir bağdır, mən də əkdim bir ağac. Yaşamaq üçün çalışmalısan, başqa yox əlaç. Necə ki bir vaxtlar çəkirdim əziyyətimi. İndi isə mən yeyirəm əkdiyimin bəhrəsini. Nə deyim, mən nə danışım, nə söyləyim sizə. Əgər ki baxan varsa, baxan varsa bizə. Verişimizin sonunda nə deyə bilərsiniz? Nə deyə bilərəm? Qoy bilməyənlər də bilsinlər ki hər gün, hər gecə. Özüm də bilmirəm necə. Kefdəyəm ay bala. Günüm gedir bala bala. Hər gün, hər gecə. Özüm də bilmirəm necə. Kefdəyəm ay bala. Günüm gedir bala bala. Hər gün, hər gecə. Özüm də bilmirəm necə. I can't.